Azərbaycan Moskvada keçirilən MIT 2021 Beynəlxalq Turizm Sərgisində təmsil olunur. Epidemioloji durumdan sonra ilk dəfə keçirilən Beynəlxalq Sərgidə bu dəfə 91 ölkə iştirak edir. Beynəlxalq Sərgidə ziyarətçilərə Azərbaycana nəzərdə tutulmuş müxtəlif turlar təqdim olunur. Həftə sonu turu, qastronomik, müalicəvi tur və digər səyahət növləri bu təkliflər sırasındadır. Ölkəmizdə olan otellər, istirahət zonaları barədə ətraflı məlumat verilir. Bizimlə söhbətində turizm şirkətinin direktoru Pavel Demişenko Rusiyalı turistlərin Azərbaycan üçün darıxdıqlarını bildirdi. Planov u nas mnogo, no poka my nakhodimsya na pauze. Planlarımız çoxdur, amma biz hələlik gözləmə vəziyyətindəyik. Təəssüflər olsun ki, hələ heç kim ölkənin turistlər üçün nə vaxt açılacağını dəqiq bilmir. Amma deyə bilərəm ki, gözlənilən tələb çox olacaq. Çünki biz ölkənin nə vaxt turistlər üçün açılacağı ilə bağlı çoxlu zənglər alırıq. İnsanlar isti hava, mətbəx, tarix üçün, yaxşı istirahət üçün darıxıblar. Heç vaxt belə olmamışdı ki, yaxşı istirahət üçün bu qədər həsrət olsun. Çoxlarının orada dostları var və hər kəs deyir ki, tezliklə gəlib, qonaqpərvərlikdən zövq alsınlar. Остались друзья. Все хотят как можно скорее прилететь и насладиться гостеприимством. Elə digər turizm şirkətinin nümayəndələri və ziyarətçilər arasında apardığımız sorğu da göstərdi ki, Azərbaycana gəlmək istəyənlərin sayı az deyil. Bəli, məmnuniyyətlə sizin ölkənizi ziyarət etmək istəyirəm. Həm də fəal şəkildə öz turistlərimizə Azərbaycanı tanıtmaq fikrindəyik. Ona görə sərgiyə gəldik ki, turistlər üçün daha çox informasiya əldə edək. Mən sizin ölkədə, Bakıda olmuşam. Dəqiq desəm, futbol oyunları zamanı məhz futbolu izləməyə gəlmişdim. Demək istəyirəm ki, bir mənalı olaraq ora getməyə dəyər. Sizin yeməkləriniz çox dadlıdır. Я хочу сказать, что для меня это очень привлекательное направление. Mənim üçün bu istiqamət çox cəlb edicidir və imkan olan kimi məmnuniyyətlə Azərbaycana yollanmaq istərdim. Düzünü desəm, ailəvi getmək istəyirdik. Pandemiya ilə bağlı təxirə salındı. Bizi təkcə xarici maraqlandırmır, həm də qonşu və dost ölkələr maraqlandırır. Azərbaycana getmək istərdinizmi? Знаете, было бы очень интересно. Как вам вообще Азербайджан как туристическая страна привлекает? Güneş var, çimərliklər var, niyə də yox? Qeyd edək ki, bu il keçirilən sərgidə Rusiyanın 80 regionu ilə yanaşı dünyadan 91 ölkə təmsil olunur. Beynəlxalq turizm sərgisi mart ayının 18-nə kimi davam edəcək. 91 ölkənin iştirak etdiyi Beynəlxalq Turizm sərgisində Azərbaycanın iştirakı ilk öncə ölkəmizin tanıdılması, yeni layihələrin imzalanması və Azərbaycana turistlərin dəvət olunması deməkdir. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.